Qarabağda Erməni separatçı terrorçu işğal rejimi. Ermənlər Qarabağın işğal olunmasına daxil Qaraqabax müxtar vilayətində siyasi hakimiyyəti ələ keçirməklə başladılar. Bu məqsədlə onlar qanuni orqanların səlahiyyətlərini mənimsəmək üçün tədbirlər gördülər. Bununla onlar öz fəaliyyətlərinə üzdən iraq hüquqi don geyindirməyə çalışdılar. Bu məqsədlə Dağlı Qarabağ Muxtar Vilayəti əhalisinin nümayəndələrinin qurultayı adlandırılan toplanıntı keçirdilər. Bu qurultay qeyri-qanuni idi. Onun qərarı da obyektiv ola bilməzdi. Çünki vilayətin Azərbaycanlı əhalisinin nümayəndələri həmin qurultaya dəvət olunmamışdılar və orada iştirak etməmişdilər. 1989-cu il avqustun 16-sında Milli Şura yaradıldı. Bu şura da Qarabağ Muxtar Vilayətinin Azərbaycandan qoparılması işinə birbaşa rəhbərlik etdi. Təşkilat komitəsinin fəaliyyətinə maneçilik törətdi. 1991-ci il sentyabrında isə Oyuncaq Dağlıq Qarabağ Respublikası yaradılması elan olundu. Azərbaycanın Dağlıq Qarabağ Muxtar Vilayətinin statusunu ləğv edərək burada respublika idarəsinə keçməsi həmin qurumun qeyri-qanuniliyini bir daha sübut etdi. Bütün bu proseslər zamanı Ermənistanın mövqeyindəki hiyləgərlik də aydın nəzərə çarpar. Şarpır. O bir tərəfdən Dağlıq Qarabağ Muxtar Vilayətinin Ermənistanla birləşdirilməsi haqqında qərar qəbul edir. Digər tərəfdən isə Dağlıq Qarabağ Respublikası adlanan oyuncaq qurumun beynəlxalq aləmdə tanınmasına çalışır. Dağlıq Qarabağ Respublikasında hakimiyyət orqanlarına legitim xarakter vermək üçün seçkilər keçirilir və s. Daxılı Qaraqayq Respublikası mahiyyət etibarı ilə separatçı terrorçu işğal rejimidir. Bu rejim ona bənzər digər rejimlərdə olduğu kimi Ermənistan və separatçı terrorçu qüvvələri dəstəkləyən digər dövlətlərin köməyi ilə yaradılan və silahlandırılan hərbi qüvvələri arxalanır. Bu rejim özünü Dağlı Qaraqayq Respublikası adlandırdıqda halda faktiki olaraq tarixi Qarabağ torpaqlarının böyük hissəsini, yəni Dağlı Qaraqayq daxil olmayan Azərbaycan ərazilərində işğal altında saxlayır. Təkcə bu fakt Dağlı Qaraqayq Faqıf vilayəti ərazisində kənarda olan torpaqların hazırki vəziyyətini kifayət qədər aydın şəkildə ifadə edir. Dağlıq Qarabağ Respublikası adlanan oyuncaq rejim yaradılarkən Azərbaycan torpaqları işğal olunmuş, işğal prosesindədir. Azərbaycanlılara qanlı divan tutulmuş, soyqırımlar törədilmiş, yerli əhali zorla qaşqın və köskünə çevrilmiş və rəelliklə bu torpaqlarda etnik təmizləmə aparılmışdır. Bunun nəticəsində Azərbaycanın işğal olunmuş torpaqlarında ermənlərin monoetnik hakimiyyəti bərqara edilib mişdi. Yere gəlmişkən vaxtilə Ermənlər indiki Ermənistan ərazisində, keçmiş Qərbi Azərbaycan torpaqlarında da eyni siyasəti həyata keçirmişdilər. Diyarın iqtisadi vəziyyəti də qanlı işğal rejimin arzanacaqlı nəticələrini əks etdirir. Dağlı Qarabağın iqtisadi potensialına zərbə vurulmuş, hələ Sovet hakimiyyəti dövründə meydana gəlmiş erməni mafioz qüvvələri arasında bölüşdürülmüş, Ermənistanın xammal bazasına çevrilmişdir. Keçmiş Dağlı Qarabaq Muxtar Vilayətinin sərhədlərindən kənada işğal olmuş digər azərbaycan Xəzan rayonunun iqtisadiyyatı daha ağır vəziyyətə düşmüşdür. Mövcud iqtisadi potensialı, o cümlədən doğma yurd yuvasını tərk etməyə məcbur olmuş əhalinin bütün əmlakı qəralət edilmiş və tamamilə dağıdılmışdır. Kənd təsərrüfatına yararlı torpaqların bəcərilməməsi öz təsirini göstərmişdir əkilib bəcərilməyən torpaqlarda yabanı bitkilər zəngin olduğundan vəhi heyvanlar, ziyanverici həşəratlar həttən artıq çoxalır. Onlar ətraf ərazilərə, o cümlədən qonşu rayonlara yayılaraq təsərrüfatlara böyük ziyan vurur. İşğal altındakı torpaqlarda olan Azərbaycanlara məxsus tarixi abidələr vəhcidcəsinə talan edilmiş və dağıdılmışdır. Azərbaycan Albaniya dövlətinə aid xristian abidələri saxtalaşdırılaraq erməni Girqaryan abidələrinə sevrilir. Müasir Erməni vandalizmi dünyanın gözü qarşısında özünü görməkdədir. Bir tərəfdən Qarabağda aparılan hərbi əməliyyatlar, digər tərəfdən mövcud işğal rejimi ekologiya da Ağır zərbə vurmuşdur. Ermənlər hazırda Şuşa mağarası, Şuşanın qala divarları, Şuşada görkəmlə Azərbaycan şairi Molla Pənah Vaqifinin məqbärəsi, Füzulidə Şah Abbas kervansarası, Ağdam kəlbətcərlər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayil və s. yerləşən məskənlərində olan mədəni tarix abidələri tamamilə dağıtmış, Qarabağ ərazisindəki qədim alban kilsələrini silah anbarlarına çevirərək yarasız hala salmışdılar. İşğal olunmuş ərazilərdə 43-ə qədər hidrometeorologiya müşahidə məntəqələri məhv etmişdir. Bütün bunlar UNESCO və Ümumdünya Meteoroloji Təşkilatının prinsiplərinə ziddir. Dağlı Qarabağ Respublikası işğal olunmuş ərazilərdən narkotiklərin becərilməsi, istehsalı və tranzitini kimi istifadə etməsi haqqında Azərbaycan Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin müraciətə çıxışlarında ətraflı məlumat verilmişdir. Bu ərazilərdə beynəlxalq və Erməni terror təşkilatlarının bazaları olması haqqında da faktlar mövcuddur. Ermənlərə məxsus beynəlxalq şirkətlərin Dağlı Qarabağın separatçı terrorçu rejiminini müəyyənləşdirilməsi faktında aşkar olmuşdur. Qarabağın işğalından sonra Ermənistan hər cür şirnikləndirici vasitələrlə həmin torpaqları ermənlərlə məskunlaşdırmaqla yanaşı, daha hiyləgər yollara həvətsməyə başladı. Kürd fəhlə partiyası ilə aparılan danışıqlar nəticəsində İraqdan kürdlərin işğal olunmuş əraziləri köçürülməsi üçün tədbirlər görülür məy başlandı. 2003-cü ilin aprelində Abşev müttəfiq qüvvələrinin İraqa qarşı müharibəsi ərafəsində və dövründə orada yaşayan ermənlərin də Qarabağda yerləşdirilməsi ideyası ortaya atıldı. Abşev Dövlət Departamenti buna ciddi etirazını bildirdi. Kürtlərin İraqdakı mövqeyindəki dəyişikliklər onların Qarabağa köçürülməsi barədə erməni Kürd fəhlə partiyasının çöldələşməsi pozuldu. Bu əslində həmin torpaqların qanuni sahibi olan Azərbaycanlıların tarixi hüquqlarının bir daha təsdiqi idi. Qarabağda separatçı terrorçu erməni işğal rejimi getdikcə bütün dünyada da etiraz doğurmaqdadır. Təsadüfü deyək ki, beynəlxalq aləmdə böyük qüvvə və təsir vasitələri maliç olan ermənlər bütün cəhətlərinə baxmayaraq bu oyuncaq qurumun tanınması sahəsində heç bir irəliləyi nail ola bilməmişdilər. Əksinə bir sıra nüfuzlu beynəlxalq təşkilatlar öz hərəkətlərinin Azərbaycan ərasinin işğalı faktını və Ermənistanın işğalçı təcavüzkâr dövlət, oyuncaq Dağlı Qara Qabax Respublikasının isə separatçı terrorçu rejim olmasını təsdiq etmişdir.